Salam çox hörmətli kanal izləyiciləri, əziz dördüncülər və fəal dinlər. 4-cü sinif riyazıq qiymətləndirmə testləri kitabından izahlarımıza davam edirik. Mövzumuz çox rəqəmli ədədin bir rəqəmli ədədə bölünməsinə aid olan ikinci e, testin izahı olacaq. Bundan öncəki video izahda bir test, yəni buna aid işləmişik. İkinci testin izahına keçməmişdən öncə hər zaman olduğu kimi sizdən istəyim videolarımı bəyənməyiniz və kanala abunə olmağınızdır. Buna görə də hər birinizə xüsusi olaraq təşəkkürümü bildirirəm. Keçək tapşırıqların izahına. Bir məlumatda nəzərinizə çatdırım ki, 4-cü siniflər üçün həm riyaziyyatdan, həm də məntiqdən, o cümlədən Azərbaycan dili və ingilis dilindən onlayn hazırlıq qruplarımız var. Aşağıda qeyd olunmuş nömrələrlə əlaqə saxlasanız, bildiririm riyaziyyat və məntiq hazırlığından ə, sizə dərs, yəni uşaq, övladlarınıza dərs, 4-cü siniflər üçün onlayn hazırlıq mən tərəfindən keçirilir, Rauf Mirzayev tərəfindən digərləri digər fənlər ingilis dili və Azərbaycan dili fənləri və fənlərindən isə çox e, savadlı və birlişli müəllimlər tərəfindən keçirilmiş olur ki, ən azından bir sınaq dərsinə iştirak etdikdən sonra qərarınızı verə bilərsiniz. Cəsət tapşırığının izahına bir nömrəni tapşırıda yazır ki, abaqda təsvir edilmiş ədədi 9-a böldükdə qismətdə neçə alınar? İlk öncə abaqda təsvir edilmiş ədədə baxaq. 100 minliklərinin sayı 1-dir. E, Burda yuxarıda yazaq. Buraxdı bu tərəfdə bölər iş çünki 9-a bunu. Burada 1 yazmış olduq. 10 minliklərin sayı 2-dir. 2 yazırıq. minliklərin sayı 0-dır. 0 yazmış oluruq. yüzlüklərin sayı 6 olduğuna görə 6 yazırıq. onluqların sayı 4-dür. 4 yazırıq və təkliklərin sayına baxırıq ki, 5-dir. Bunda 5 yazmış olduq. Bölürük neçəyə? 9-a bölmüş olarıq. 12 9-a bölsə Bir dəfə bölünəcək. 1 dəfə 9 19 70 olur. Çıxırıq. Burada 3 qalacaq. 0-ı gətirdik. 39-a 3 dəfə 27 70 olur. Çıxırıq. 3 qalacaq e, və 6-nı düşürsək 36 9-a 4 dəfə 4 dəfə 36 eləyir. 4-ü düşürdürük. 4 9-a 0 dəfə bölünür. Qismətə 0 yazırıq. 5-i düşürdürük. 45 də 5 dəfə bölünmüş oldu. 13405. 13405 alınmış oldu ki, e, bir də baxaq 13000 405 cavabını aldıq. Burda isə 10 səhv var. D variantı. Bir anlıq e, gözüm görmədi nədənsə. Keçirək 2 nömrəli tapşırığa. 2-də yazır ki, 10008 ədədəyə belə bundan 9 dəfə kiçik olan ədədin cəmini 8-ə böldükdə qismətdə neçə alınar? 10008-i 9-a bölərik. Bu kiçiyə dəyə taparıq. Görək kiçiy ədəd neçədir? Onu bölsək 1 dəfə bölünəcək, 1 qalacaq. O sıfırı növbəti sıfırı qoysaq, yenə onu bölsək 1 dəfə bölünəcək. Bu e, yenidə bir qalacaq. Bu 0-da qortsaq bir dəfə bölünəcək. 8 e, gətirsək bu da 2 dəfə bölünmüş oldu. 1112 oldu və 1112 ilə 10000 10 8-i toplamış olsaq eləcək 1112070 olur. 1112070 olur. Çünki 12 ilə 8-i 20, digərlərini də toplasaq 1112070 olacaq. Bunu bölərik 8-ə bölmüş olarıq şifai şəkildə bölmüş oluram ki 11-i bölsəm bir dəfə bölünəcək 3 qalacaq 31-i bölsəm 3 dəfə bölünəcək 7 qalacaq 72-ni bölsəm 9 dəfə bölünəcək heçinə qalmır və 0 da gətirmiş olsaq 1390 cavabı A variantında verilmişdir. 3-ə baxıram. 3-də yazır ki, kvadrat bərabərdir yaşıl kvadratdır bərabərdir 31206 və üçbucaq bərabərdir 3 üç vurulsun 2 olarsa, kvadrat bölünsün üçbucaq qismətini tapın. 3 vurulsun 2 6 eləyir və biz 31206-nı 6-ya bölsək, 12 sonu ya 1-lə qurtarmalıdır ya da ki 6- ilə qurtarmalıdır. Amma sonu 1-lə qurtaran 2 dənə var deyə, neyiniz tam dəyəyli ilə bölmüş olaruq. 31206 bölünsün 6. 31-i bölmüş olsaq eliyəcək 5 dəfə 1 qalacaq. 12-ni bölsək 2 dəfə bölünəcək, qalıq qalmır 0. 0 dəfə bölünür, altdə 1 dəfə. 5201, 5201 C variantında verilmişdir. Keçirici növbəti tapşırığa, növbəti tapşırıq 4-də yazır. 5 vurulsun kvadrat = 96760 bölünsün 8 bərabərliyin doğru olması üçün boş xanaya hansı ədəd yazılmalıdır? İlk öncə biz məlum tərəfi hesablayırıq. Hər zaman kimi 968ə daha doğrusu 99 bir dəfə bölünür. 1 qalır, 16 2 dəfə bölünür, bir dəfə 96-nı bölmüş olduq. 7 sıfır dəfə bölünmüş olur, 76 9-a bölünür, 4 qalır və 40-da də 5 dəfə bölmüş olduq. 12095. Biz 5-i hansı ədədlə vursaq 1209570 olar? 12000-i 5-ə bölmüş olsaq eləyəcək 2400, 95-i də bölsək eləyəcək 19. 2419 B variantında verilmişdir. Şifahi hesablayıram. Bir çox tapşırıqları diqqətli olarsınız. Yəni hesablama qaydasını bilirsinizsə daha öncəki video izahlardan da izləsəniz daha öncəki dərsliik və digər vəsaitlərin izahlarında da zaten hər biri hər birində bölmə haqqında danışılmışdır. 13200-dən sonrakı ilk 2 ardıcıl cüt ədədin cəmini 9-a bölündükdə qismətdə neçə alınar? 13200-dən sonrakı ilk 2 ardıcıl cüt ədədin cəmi. Birincisi olacaq 13202, daha sonra da 13204 etmiş olur. 202 ilə 204 400 670 olacaq. 13020 6026400 6 cavabını aldıq. Bunu neyin iş bölmüş olarıq 9-a böldikdə qismətdə nə çıxılır? Sonu 6 olması üçün burada da 4-nə bitməsi lazımdır ki, 4-nə bitən 2 dənə olduğuna görə davam etmiş olaq böllük 9-a. 26-nı bölsək 2 dəfə bölünəcək qalıcı 8. 84-ü bölsək 9-a hə bölünəcək, 3 qalacaq. 30-su bölsək 3 dəfə hə bölünəcək, 3 qalacaq. 36-da 4 dəfə. 2430, 4 cavabın 2934 D variantında verilmişdir. 6-ya baxırıq, 6, -ya baxır, 6 yazırıq. 26 eyni televizorun qiyməti 10140 manatdır. Sanatoriya üçün 9 belə televizor alıb kassaya 15300 manat pul ödədilər. Kasser neçə manat pul qaytarmalıdır? Kasserin nəça məbləğ pul qaytarmasını ə, bilmək üçün biz televizorların ə, qiymətini, yəni bilməliyik, qiymətini bilirik. 6 yeni televizor qiymətini, qiymətini bilirik. Hətta 6 televizorun verilən pulu birlik 6 televizora, 6 yeni televizor qiyməti 10140 manatdır. Televizorun qiymətini bilməliyik. Sonra ə, 9 də ədəbə televizoru alıblar. Buna nə qədər pul ödəməli? Bunu bilməliyik. Və kassaya verilən puldan televizorlara, 9 televizora ödənilən pulu çıxsaq qarda qalan fərq geri qaytarılmalı olacaq. 6 televizor 10140 manatdsa, o zaman bir televizor onu bölmüş olsaq 6-ya, yəni burdan bölmüş oluruq ki, 10140 bölünsün 6. Onu bölsək 6-ya bir dəfə 670 olur, çıxırıq burdan. Nisə qalacaq, 4 qalmış oldu. Daha sonra biri də düşürdürük, 41 6-ya bölünəcək. 6 dəfə, 6 dəfə eləyəcək 36, çıxırıq 5 qalmış olur. 54 9-a bölünür. 0-ı da yətirsək elədi nə içə 1690 manat. Bir televizorun qiyməti 1690 manatdır. Daha sonra bizə lazım ki 9 belə televizor alınsın. Bunun üçün nə qədər pul ödənilməlidir? 1690-ı vuraram 9-a. 9-u 0-a vursam 0 9 9-a vursan 81, 1 yazıram, 8 yadda. 9 6-ya vursa 54, 8 62, 2 yazıram, 6 yadda. 9-u 1-ə vururam, 9, vurarım, 9 o da 6 ilə 15. 15210. 15210 manat pul ödənilməlidir. Bunların nə qədər ödəyiblər? 15300 manat. 15000-dən 15000 çıxsa bir şey qalmayacaq. 300-dən də 210 çıxanda 90 qalır. Deməli C variantı 90 manat ödənilməlidir. 7-ci tapşırığa keçməmişdən öncə bu oyuncağın təmizliyəyək. Daha sonra davam edirik 7-ci tapşırıqla. 63341 bölünsün 8 natıqam qismət m qalığı n qalığılı bölmə əməlinə görə m-xılsın n fərqini tapın. İlk öncə 63341-i bölərik 8-ə görə m nəyə bərabərdir? 663 8-ə bölünəcək 7 dəfə, orada qalacaq 7 qalmış olacaq, 56 eləyir, yəni 56 etdikdən sonra burada 7 qalır. 73 bölünəcək 9 dəfə, 1 qalır. 14 bölünəcək 1 dəfə, 6 qalır və 61 bölünəcək 7 dəfə, yerdə də qalacaq qalıq 5 qalmış olacaq. Və bunların fərqini istəyir. 7917-dən 5 çıxsa 7912 eləcək ə bir daha düzgün cavab olmadı N-in MN fərqini tapın. Bir daha baxaq. Bəlkə düzgün hesablamamışıq. 63 8-ə bölünəcək 7 dəfə. Və 7 qalıq qalmış olur. 73 bölünəcək 9 dəfə. Qalacaq 1 qalacaq burada. 73-ü 14 bölünəcək 1 dəfə 6 qalacaq. 60 3 də bölünəcək. 8-ə 7 dəfə və 5 qalıq qalır. 7917. Burada əlbəttə fərqin yazıb amma cəmin hesabladığını görürük. Yəni ona görə doğru cavab gəlmədi. Bir daha yenidən hesabla, çünki burada 7922-dir. Təxminən bunları topla, belə də deyək də bucür düşünürəm ki, toplansa 7922 etdiyinə görə deməli burada cəm imiş. Sadəcə işarə doğru olmayıb. Doğru cavabı A variantı götürə bilərsiniz. 8-ə baxırıq. Yazıq ki, 35640 bölünsün 5 = m, 35640 bölünsün 8 = n və m n fərqi fərqini tapın bizdən istəyir. 35640-ı 5-ə bölsək, 35-i bölmüş olsaq 7 dəfə bölünəcək. 640-ı da bölmüş olsaq eləcək 124. Yox, 128. 128 oldu 7128 m-nin qiymətidir. 8-ə bölmüş olsaq, 35-i bölsək eləyəcək 4 dəfə 3 qalmış oldu orada. 36-nı bölsək 4 dəfə, bu dəfə 4 qaldı. 44-ü bölsək 5 dəfə 4 qalmış oldu. Bu da 5.70 oldu. 4455 cavabını aldıq. Və bunları bir-birindən çıxmış olsaq, bu 8-ci cavabdır. 8-dən 5 çıxanda burada yazaq da. 8-dən 5 çıxanda 3.70 olur. 12-dən 5 çıxanda 770 olacaq. Burada 0 qaldı. 10-dan 4 çıxanda 6 qalacaq və 6-dan 4 çıxanda 2. 2673 cavabını aldıq. Bunu bir az xəfay olaraq hesabladıq. Diqqətli olarsınız. Bəlkə burada toplamadı, biz çıxma görürük. Nə isə 7 9-a baxır yazır ki 28091 bölünsün 7 > a - 305 müqayisəsində a-nın yerinə yazılacaq ən böyük ədədlə 3507-nin fərqini tapın. Biz e, bilirik ki, a - 305-dən, yəni bu fərq neçədirsə, bu fərqdən 1 vahid böyükdür, e, yəni o 28901-in 7-nin qisməti. Ona görə də biz məlum tərəfi hesablasaq, bundan 1 çıxsaq a - 305-ə bərabər olacaq. Bunun üçün də 28-i 7-yə bölsək 4 dəfə bölünəcək. Daha sonra 0-ı bölsək 0 bölünəcək, bölsək. dəfə bölünəcək, 9-u bölsək 1 dəfə 2 qalır, 21-də 3 dəfə. 4013 aldıq. 4013-dən 1-ni çıxmış olsaq, a-x-sın 305 ilə olan e, fərqin cavabını almış olarıq ki, yəni ən böyük qiymətin bizdən istəyirdə, ən böyük qiymətin almış olarıq. Bu da deyəcək 4012. Deməli a-x-sın 305 4012-yə bərabərsə biz e, a-nın qiymətini tapmaq üçün 4012 ilə 305-i toplamış olsaq, eləcək 4317. Deməli, A-nın ən ə, böyük qiyməti 4317 olmuş oldu. Və 4317 ilə 3507-nin fərqini tapdır. Buradan da 3500 7-ni çıxmış ola. 7-dən 7 çıxanda 0 etmiş olur, qırağa yazırıq sağa. 1-dən 0 çıxarıq. 1 yeyəcək. 43-dən 43 də 35 çıxanda 8 etmiş oldu. 810 cavabını almış olduq. Bu qədər. Keçiririk sonuncu tapşırığa. Bir daha sizdən videolarımı bəyənməyinizi və kanala abunə olmağınızı xahiş edirəm. Ümid edirəm ki, səsime səs verəcəksiz və dəstəkləməyə davam etmiş olarsınız. Yazılışı beş rəqəmli ədədi ən böyük tək rəqəmli cüt ədədə böldükdə ən böyük dörd rəqəmli cüt ədəd alınırsa m üstəgəl n üstəgəl k nəyə bərabərdir? Yəni sual işarəsi qoymuşdur. Beş rəqəmli ədədi ən böyük tək rəqəmli cüt ədəd. Ən böyük tək rəqəmli cüt ədəd 8-dir. Bölündükdə ən böyük dörd rəqəmli cüt ədəd. Ən böyük dörd rəqəmli cüt ədəd də neçədir? 9998 alınmış oldu. O zaman ıı, biz m-i, yəni n-i bilirik, k-nı bilirik. m-i tapmaq üçün nə etməliyik? 9998-i vurma, vurmalıq 8-ə. Üzərinə 2 gəlsək, eləcək 10000. 10000-i 8-ə vursaq, eləcək 80000. 80000-dən 2 dənə 8, 2, 2 dənə 8, yəni 10000 çıxılsın 2 kimi yazmış olduq bunu. 16-nı çıxmış olsaq, eləcək 79984 etmiş oldu. Və bunların cəmi bizdən istəyir m üstəgəl n üstəgəl k. 8 gəlmiş olsaq yeyəcək 79900 700 nədir? 79992 etmiş olacaq. 79992. Bunları da toplasaq 2 ilə 8 0 etmiş olacaq. 0 0 0 bu da 8. Oldu nəcisə 80.000 cavabını almış olduq. Bir dəqiqə gözlə. 100, də? 100 yazmır axı. E, 70 9la 9, 9 aşağına hesablayıram, yuxarı hesablamı. 9la 9 18 19 9 yazırıq bir yadda. 90 olacaq bunların hər biri 9a bərabər olacaq bu arada. E, Əncəc e, 89.990 70 olacaq. Bu qədər 89.990. Növbəti videoda da görüşmək ümidi ilə görə növbəti mövzumuz vurmabə bölmə olar. Hələlik sağ olun.